Vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılarımız, gəl danış görüşünüzə gəldik. Bugün də danışacağımız məqamlar var. Ona görə də diqqətiniz bizdə olsun. Anonslardan təqdim etmişdik təbii ki. Bugün Güneylə bağlı sujetimiz olacaq. Bəli, Güneylə bağlı Rövşənin sujeti var. Lənkəranda olan müxbirimizin təqdim olunacaq gedişatda bir-bir. Dünən təqdim edə bilməmişdim. Bugün təqdim edəcəyim. Yeni-yeni layihələr də Space-də təbii ki izləməyə davam edirsiniz. Bir sıra məqamlar var. Bir sıra məqamlar var. Bir-bir danışacaq dediyimiz kimi. Tağ Hüseynov, salamlayırıq, xoş gəlmişsiniz. Fatıma Əcibəyli, siz də salamlayırıq, xoş gəlmişsiniz. Səbinə xanım, siz də salamlayırıq, xoş gəlmişsiniz. O cümlədən Hacı Rahim, siz də salamlayırıq, xoş gəlmişsiniz. Vaxt itirmədən mövzuya keçmək də istəyirik. Təbii ki, yenə də deyirik, müəmmal dolu bir efir sizi gözləyir. Yardımlarımız da olacaq. Bugün hər bir şikayətçimizin məsələsi Tağı Hüseynova məxsus olacaq. Və bir daha Tağı müəllim, sizə də dərin təşəkkürümüzü bildiririk. Sizin timsalınıza, bütün hüquqşünaslarımıza, başda da sizə həssas yanaşdığınız üçün və şikayətçilərimizə razıdır. Bunu da mütləq qeyd eləməliyəm ki, şikayətçilərimizə razıdırlar ki, Xırdalanda deyəsən ən çox görüşürsünüz, mən səhv eləmək. Onu da deyiblər. Bəli, bəli. Artıq məlumatlar var ki, hər biri ora gedir. Təbii ki, biz yardım etməliyik. Bu bizim bir nömrəli işimizdir. Burada Tamella xanım var, övladlarından narazıdır, danışacaq. Bir ananın başına açılan bir oyunlar var ki, bunların hər birini aydınlıq gətirəcək. Hüquqi tərəfdən, mənəvi tərəfdən, Səbinə xanım buradadır, Fatimə xanım buradadır, dindarımız, ilahiyyətçimiz Hacı Rahim buradadır. Hər bir tərəfdən, o cümlədə hüquqi tərəfdən də dediyim kimi Tağı müəllim məşğul olacaq. Bir qədər sonra bu ananı incidən məqamlar nədir, niyə övladlarından narazıdır, bir-bir danışacaq. Amma burada biz çox vaxt itirmədən Mərahim bəy var. Mərahim bəyi də səhv eləmirəmsə, deyilmi? Niyə ürəyinizi tutmuşsunuz? Mikrofonu götürün. İstəyirsiniz sizi tez yola salaq, sonra gələrsiniz. Yox, narahat. Yaxşısınız mı? Rahat əyləşin bir baxım, çox xahiş edirəm. Narahat oldum. Mərahim bəy, iki övladınız olur. Mərahim bəy. Bu atanın başına gələn oyunlar var. Mikrofonu qurtalamayaq, deyirlər səs düşür. Məhərrəm bəy. Mərahim bəy oxudum burada. Məhərrəm bəy, iki övladınız var. Var idi. Bu övladların başına inanılmaz oyunlar gəlib. Gəlin, özü danışsın və nələr baş verib. Ümumi neçə övladınız var? Ümumi rəhmətlilərindən 5. Yüksək səslə 5. 5. Birinci rəhmətə gedən övladınızın adı nə idi? İsmail. Neçə yaşı var idi onda? 10 yaşı. 10 yaşı. 10 yaşı. Necə rəhmətə getdi? Ehtiyacsız uzun, oynamaq. Deyin, deyin, özünüz izah edin. Bu uşaq körpəlikdən idmana həvəskar idi. Hər bir idmanla məşğul idi. Kəndiri keçdik boğazını, dəfələrlə keçdik biz, mənim xəbərim olmadı, işdə güclü oldum. Axırıncı dəfədə mən də tikintidə işləyən adamım. Qapıda böyük bir kəndir olub. Atıb pəncəriyə, keçdik. Yəni o niyə keçirdirdi? İdman belə dartır bir idman edirdi, yoxsa? Dartıb boğazında qırırmış, künolara baxırmış, yıxışırmışlar məhlə uşaqları. Allah Allah. Yəni belə şeylərlə bu uşaq iki dəqiqən qurban oldu. Öz həyətdə, qaldığımız həyətdə. Digər övladınız İsmaildən sonra ki? 4 yaşında. Adı nə idi? Onun da adı Xalik idi. Xalik. Darbazadan çıxıb kanala düşmüşdü. Kanala düşüb. O da o cür rəhmətə getdi. O da o cür. 3 övladınız sağdır. Sağdır. Kanal darbazaya o qədər yaxın olub ki. Yaxındır, bəli. Necə orada yetişmiş? Neçə yaş olub uşağın? 3 yaş 10 aylıq idi. Necə? 3 yaş 10 aylıq uşaq idmanla məşğul idi. Yox, yox, o kanala düşəm. İndi nədir məsələsi? 2 övladını da itirib, hətta dünyasını dəyişən iki övlada hərbi xidmətdən də kağızlar gəlir ki, bəs hərbi çağırış vaxtıdır və s. Amma ata sübut edə bilmir ki, övladları ölüb, rəhmətə gedib. Ölüm haqqında şəhadətnamə almışsınız? Xeyr. Niyə? Vermirlər. Vermirlər. Yox, onun vermək üçün bilirsiniz də gərəksiz təcili tibbi yardımla. Hamısı var, prokuraturadan bütün kağızlarım var. İmtina edir, qeydiyyat şöbəsi. İmtina edir. Səbəb nə göstərib? İmtinada birincidə polis dedilər, açıq. Xəzər rayon ekspertizası rəisi. O ödənişləndir mi bəyəm? Yox, yox, yox. O ekspertiza olarsa, o da məhkəmə vaxtı filan, onda ödəniş lazım olur. Deyək nə, Tağı müəllim, birinci uşaqda o... Məhkəmə ilə istəmişsiniz bunu, hüquqi faktı mənə olmasın? Prokuratura, birinci uşaqda polis gəldi, skora gəldi, polis gəldi, prokuratura gəldi, ekspertizaya gəldi. Dedilər, uşağı aparaq mani eləyə. Dəcə axşam idi. Bizə dedik ki, bu uşaq gitməlidir, rayonda dəfin olunmalıdır. Yəni, mən Beyləqan rayon sakiniyəm.
Uşağın saçını kestiler, qanından götürdüler ki, da ehtiyac gör maniyeli. Maniyeni burada elədik. Getdik, təfir elədik, gəldik. Uşağın 7-sindən sonra getdim. O ekspert dedi ki, yani baş həkim polis deyir. Açıq. 300 manat polis dedi o vaxt. Mən də vermədim, bu belə qaldı. İkinci uşaqda da, gördülər mənim uşağımdır, ikinci uşaq. İkinci uşaqda hiç prokuratura gəlmədi, ekspert də gəlmədi. Skora gəldi, polis gəldi. Polis də dedi, uşağı bir aparaq ekspozisiyaya, mən nə vermədim ki, yəni mən niyə aparmalıyam ki? Nədə çoxdan olub bu hadisə? Nə zaman olub hadisələr? Biri 2015-ci ildə olub, biri də 2020-də. Biri 2020-də oldu? Bəli. Mən elə bilirəm ki, o da 2019-da falan, o da təzə olub. Və heç birinə ölüm ki, onda bir saniyə, 2015-dəkinə deyəsən gəlib də hərbi şeydən çağırış. Bəli, gəlib. 2015-də rəhmətə gedən, idmanla məşğul olandan hərbi çağırış gəlib bu il ki, yəni gətir uşağı bura. Bunlar da deyir, rəhmətə gedib, onlar da deyib, sən gizlətmirsən, ya da necə deyir? Deyir, elə bilirlər ki, gizlədirəm uşağı, yəqin hərbi. Demirsiniz ki, iş prokurorluqda olub? Deyirəm. Bununla bağlı cinayət işin başlanmasının rədd qərarı var. Prokurorluqdan kağızı iki ayda. Həmin qərarı aparıb siz hərbi çağırış xidmətinə ora verirsiniz, yoxsa yox? Tağım əlim, prokurorluqdan olan kağızı iki ay bundan qabaq dava qırığınla almışam. Hə, qərarı sizə vermirdilər. Vermirdilər indi yenə ki. Aydındır. Amma cinayə tərkibli bir şey yox. Biz sonra da verəcəyik təbii ki, oraq. İndi qulaq alsın, prokurorluğun indi hansı əməkdaşlıdır, mütləq biz mətbuat xidmətindən məlumat verəcəyik. İndi bu adam necə almalıdır o kağızları ölüm haqqında şəhadət nəmələri? Həmin prokurorluğun qərarı var, cinayət işin başlanmasının rədd qərarı orada. Çünki sizinlə də var da? Var. Bəli, onları təqdim edir öz rayonlarının qeydiyyat şöbəsinə, el dilində ZAKS deyirlər ora və oradan da həmin şəhadətnamə verilməlidir. Əgər verilməzsə, qanuni qaydada imtina məktubu verməlidirlər bu kişiyə və onda da bizə deyər, mən dəqiq onu məhkəmə qaydasında almaq olur. Sadəcə, da bir də məhkəməyə gedməmək üçün. Əlbəttə, 2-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 
Orada da mənim vəkillər qalıb. Sizin qeydiyyatınız haradır? Beyləqan. Hə, onu gördü, ora verir mənə sizdə. Orada da deyirlər ki, cinayət işi burada olub. Yox, cinayət işi burada olub ayrı şeydir. Ölüm haqqında şəhadətnamə. Amma ölüm haqqında şəhadətnaməni siz hara qeydiyyatdasınızsa uşaqlarımız həmin ora verəcək. Verilişdən sonra biz əlaqə nömrəsi var bizim dəftərimizdə. Problem deyil, Amir müəllim, həll eləyərik onu, problem yox. Danışaq aparın, verin, təqdim edin. Artıq o məsələdə ictimailəşib 100% sizin işinizə baxacaqlar. Çünki xəbərləri də olmaya bilər, siz də getməmişsiniz elə dediyiniz kimi. Gedin, amma belə çıxdı ki, sizin də səhlənkarlığınız var bu işdə, yoxsa belə də Amir müəllim, ikinci uşaq da prokurorluq mənə kağız verdi, onda bu karantin vaxtı idi. Yani apardıq, dəfin elədik, dedi ki, orada gedib ölüm kağızından həmin gününüzü ala bilərsə. Mən zəng elədim rayonun ekspozisiyasına, dedim ki, uşaq belə rəhmətə gedib, yani kağız var prokurorluqda, cinayət işi yoxdur. Dedi ki, uşağı get qəbirdən çıxart, gətir. Muayene edeyim. Kim dedi, ki, onu Zaksida, qeydiyyat şöbəsi dediyi? Kedim, Beyləqan rayonun eksperti. Eksperti dedi. Kedim, mən dedim, bu uşaq prokurorluqdan keçib, yani... Mikrofonu. Hər şey, prokurorluğun iştirakı... Yani prokuror araşdırıb verib də da, neyinə bu ola bilməz, elə şey. Yani bu gülüncdür. Əvvəla prokurorun qərarı varsa, ekspertiza kimdir ki, desin ki, gir uşağı özü də qəbirdən çıxar. Qəbirdən çıxar. Harada görsəm ki, valideyn girib özürlə. Telefonla danışığımız da olub. Ekskumasiya o vaxt... Səsiyası yoxdur sizdə. Bilirsiniz, Amir bəy, ekskumasiya o vaxt olunur ki, tutaq ki, hansı səbəbdən ölməsi mən deyil, onda prokurorluğun təbii ki, orada göstərişi nə olur? Yəni, özəlisi yoxsa... Göstərik kağızı da var. O da artıq qərarını veribsə təzdən bir də kimdir ki, kimin nə ixtiyarı var ki, uşaq oradan çıxarsın? Mən də prokurorluğa həmin... İnandırıcı deyil, yəqin sizi üzüşdürən belə avam deyək də, belə sadəlöf bilir. Valla, biraz havalı, o vəziyyətdə adam havalı olur. Mən oradan təzdən prokurorluğa zəng elədim, həmin adam rəhmət edir. Prokurorluq bir iş yoxdur. Bu adamlar sizə kağızı veriblər, araşdırmanı veriblər, cinayət işinin ləğv edilməsi ilə bağlı sənədi veriblər. Sizin bir işiniz qalır, Beyləqan qeydiyyat şöbəsinə yaxınlaşmağınız. Tağı müəllim də xahiş edirik indi buradan. Yəni, narahat olmasın. Yəni, əgər o dediyin, istəyir, lap gəlsin sənədlərlə bir yerdə, mən onun ərcəsini də tərtib eləyərəm ki, birbaşa, yox, qeydiyyat şöbəsinə. Elə o cür eləyək. Elə gəlsin, problem yox. Günü sabah. Günü sabah. Bu gün də gələ bilər. Bu gün yaxınlaşın, ya bu gün ya sabah. Buradan deyirik efirdən. Tağı müəllim yazsın o sənədləri, göndərsin, alın o sənədləri, sonra götürüb gələrsin. Adam neçə aylarda qalıb, inanın bu küçələrdə, yollarda. Bir dəfə bizə müraciət eləmişdi, mən hələ bir də var, belə bir oxşar məsələnin biri də var. Yəni, bu cür hallarda marifləndirmək çox önəmlidir. Çox önəmlidir ki, adı bir qeydiyyat kağızı. Təcili yardım gələndə vermir o ölüm səbəbində, deyilmi, cinayət işi açılanda? Yox, ümumiyyətlə, təcili yardım gəldisə, mütləq bilirsiniz də, hamı da verir onu. Yəni, niyə almayıblar, mən onu almadım. Təcili yardım da gəlməmişdi onda. Yəqin gəlməyib.
Orada ölüm hakkında belki araştırma getdiyi üçün vermiyiblər? Yox ya, en azından bu ölümün onların özünün bir şeyi var da, belə deyək de, bildikleri bir həkim kimi bir səbəbi göstərilməlidir. Ondan sonra araştırmada özləri bilərlər kim nərəyi verəcək. Amma ilkin olaraq, tutaq ki, baxırlar suda boğulub, misal üçün, yazma ki, suda boğulmuşdur, qutardı. Bu şey olmalıdır. Onu eləmiyiblərsə, artıq o... Şəkidən bir nəfər gəlmişdi, bilmirəm, xatırlayırsınız yoxsa yox. Deyəsən, siz buradaydınız 2-3 il bundan öncə. Adam sağ ola ola ölüm kağızı əldə eləmişdi qardaşım. Yadımdadır. O dəhşət idi. Gətirib baxıram sənətlərə falan. Deyirəm ki, bəs siz saxsız axı. Deyir, amma burada ölmüşəm. Xanım idi özdə. Xanım idi. Xanım. Amma burada ölmüşəm. Kim öldürüb səni? Qardaşın. Evi ələ keçirtmək üçün, təsəvvür edirsiniz. Həcə, belə şeyin günahı yoxdur. Allah öldürmədən insanlar rəsmi qaydada öldürürsə. Belə şeyin günahı, salamıyorum bir daha her birinizi. Ümumiyyətlə, insanların haqqına girmək, insanların haqqını əlindən almaq və insanlar haqqda hətta haqlı olmadan düşünmək belə günahdır. Yəni, onu qeybət deyirlər, suizən deyirlər və s. Allah insana əqil verib. Bu əqli düşüncə ilə insan hər şeyə nail ola bilər. Əqli düşüncə ilə insan hər şeyə nail olduğu kimi insanda nəfs də var. Nəfs istəyir, amma əqil düşünür. Əqil siqnal ötürür nəfsə ki, bu olar, bu olmaz. Qalır insanın öz, belə deyək də, içində olan mənliyə, el arasında ona vicdan deyərlər. Vicdan. Vicdana. Vicdan olmalıdır insanın. Təşəkkür edirik. Sizi Allah hələliyi ora, biz digər mövzuya keçəcəyik və o cümlədən burada iştirak edir. Pakizə xanım, gəlin. Pakizə xanımın iddiası var. Çox. Nə zaman baş verib bu hadisə? Sağım, tatlısın. İli deyin. Bəli. İl nə zaman olub? Mənim bu, şu an rəhmətə getməyi... Nə zaman rəhmətə gedir? İyulun 9-u. Bu il? Bəli, təzə, 4 aydır. Danışa çəkmədi məsələ. Deyir ki, qonşum övladımın başına gənə dərmanı vurdu, ondan sonra övladım öldü. Gənə dərmanı, birə dərmanı. Mala sürtülən gənə dərmanı. Neçə yaşı var idi uşağın? 13. 13? Bəli. Siz haradaydınız o dərmanı vuranda? Mən işdə olmuşam. Uşağızın başında birə var idi. Mənim heç bir şeydə yox idi. Burası uşaq özü saçı uzun idi deyin, xoşlayırdı deyin. Özü hər dəqiqə uşağın özü yekə idi. Ona görə də... Neçə yaşı var idi? 13 yaşı. Uşaq əvvəl vurmuşdu o dərmanla? Xeyr, biz o dərmandan istifadə eləmirdik. Yəni, əgər uşaq vurmayıbsa o dərmanı, ilk dəfə olub da? Və ilk dəfə o uşağın... Evdə, özüm evdə hər dəqiqə maraqlanırdım, işə getməyimə baxmam, özüm hər dəqiqə maraqlanırmış. O qonşu ümumiyyətlə sizə yaxın adamdır? Xeyr, uzaqdır, xeylə qaramıza. Rostu, uşaq indi bizim kəndinin ayağında maqayzin var. O maqayzin... Yəni, ailəvizə yaxın adamdır, gediş-gəliş var? Yox. Bəs ailəvizə yaxın olmayan adama niyə icazə vermiş ki? Biz icazə, mən icazə vermemiş. Uşaq niyə icazə verib ki, onun başına dərdi? Uşaq icazə vermirdi, məlum, qoymurdu sürtməyə. Nə sənətlərdi getirmişsiniz orada? Uşağa da kişirlə vurub, zorla sürtüb uşağın başına. Ondan da görüb uşağın vəziyyəti gərginləşib, halı dəyişib. Yox, hər şey bildir, Allah rəhmət eləsin, ki, bir dəqiqə. Qız uşağı idi də, xanım, bəli. Pakizə idi. Bəli. Pakizənin özü uşağını bildik, qohum falan. Siz nə adla onu edə bilər qonşu? Fatma xanım, nə adla qonşu bu adını? Qız qonşunun evində olub, deyəsən. Qonşu çıxardıb da, deyirsiniz, darvazadan çölə. Uşağın vəziyyəti xarab olub. Uşaq qonşunun evində nə gəzib ki, qonşudur onun başına dərman? Uşaqla, o qonşunun uşağı bizim maqazinə gəlib də. Orada mənim uşağım da gedib maqazindən semişqə almağa. Orada uşaqlar buna deyib ki, gedək biz də oynayaq də. Bu da deyib ki, getmirəm. Bunu aparıb məcbur qarşısında aparıblar oynamağa. Orada oynayanda, bu da tərif, başını belə qaşıyanda, gəlin ölmüşdü bunu, deyib ki, yaqın başında pit var. Bu da deyib, mənim başımda işinə yoxdur, mamam təmizləyib. Gətirib qaynatası, dərmanı verib ki, ala sürt. Bu da deyib, mənim... Necə yaşı olub o sürt deyən qonşunun? Gəlin mi? Gəlin. 23 yaş. Faik atası da onu? Qaynatası. Qaynatası da? Bəli. Buyurun, buyurun, davam edin. Onda uşaq da deyib ki, yox, sürtmədən mənim başıma, mamam qoymur. Deyib, maman kimdir? Eləyib, iki dənə şillə vurub uşağa, sürtüb başına zorla. Suya da qatmıyıb, elə tək. Yəni, kişi vurub, gəlin vurub? Gəlin vurub uşağa. Bunu da görüb, başına sürtənə sonra, biraz yarım saat keçənə sonra uşağın görüb, rəngi dəyişib, haldan düşüb, darvazayı açıb, uşağı buraxıb ki, get harada nə olarsan, olarsan. Uşaq da özünü zorla evə çatdırıb. Atası evdə olub, qardaşı evdə olub, baldızım evdə olub. Atasına deyib ki, mənə su qoy, başımı tez yüyü.
Atası da deyib ki, ne olub ki, deyib Fərqanə mənim başıma zorla dərmanı sürtdü. Onatan oğlum... Səbəb nə dedi atasına indi? Özün dedi ki, gənə dərmandı bu. Hə, dedi, mala sürtülən gənə dərmanı. Deyib, konkret nə üçün sürtüb onu? İndi bitə görə. Bitə görə? Bu şuan başında bit olub, amma olmuyubdur. Bitə görə daha doğrusu. Mən özüm onu hər dəqiqə özüm maraqlanım, işə getməyə bax. Olub, uşağı onu vurarlar, vurmazlar, hələ onu bir araşdırmayın. Yox, mən də onu sualımı verirəm ki, gəlin, bizə məhkəmə olunmadı, prokuratoru ilə... İndi danışacaq, danışacaq, səbirli olun. Bu dərmanı vurdu, gəldi atasına dedi ki, qonşum filan kəs. Atasına dedi ki, mənim başıma su qoyub, qoy başımı, deyib, nə olub, deyib, qardaşı, o da deyib ki, ay bacım, nə oldu, deyib, mənə Fərqanə başıma dərman su, o da deyib, niyə qoydun, deyib, ay bacım, ay qardaşı, mənə iki dənə şillə vurub. Şillənin üzü də sifətində qalmışdı. O qədə də oğlum da yoldaşımla, bir də baldızım, qonşuyu maşını çağırıb, həkim aparmaq. Yox, həkimdə əvvəl bu qonşunu çağırmadın ki, Fərqanə, gəl görüm, niyə elədim bunu? Yox, başımız ta ilə uşağa qarışdı, getdik. Uşaq əlimizdə... Uşaq qaşınırdı yenidən, yoxsa... Uşaq partlayırdı, qaşınmağa halı yox idi, uşaq əldə partlayırdı. Qatıq sad verdilər, imkanı. Zəhərlənib yox. İmkanı olmadı. Alergiyası olmadı. Hər kəs salamlayıram. Bu çox qorxulu bir dərmandır. Mən nəyə görə deyirəm? Çünki mən bilirsiniz ki, heyvan sevərim var, heyvan saxlayan insanam. Yəni, yay aylarında mən onu, həmin o itin qaldığı yeri yuduğum zaman, inan başdan əyəqə ağzımacan bağlayıram. Çünki onun bir balaca bir nöqtəsi düşsə, həmin yeri məhv eləyir. Xanımla çox ağır bir dərmandı o. Çox ağır bir dərmandı o. Bir dəqiqə üzr istəyirəm. Bizim... Bit çox olanda təmizləməyəndə. Başa o baş çox olan ayrılır. Bir dəqiq özür. Amma onu suya qatıb vururlar. Onu heyvana vururlar, üzr istəyirəm. Heyvanı bizim ki, bizdən qabaq dikəndə. Heyvana da hətta heyvanın yaşadığı yerə fular. Bizim qabaq dikəndə. O özə qızır da, deyəsən, qarışdırdıq şey, yəqin ondandır. Uşağın alergiyası olub, yəqin ki, gücdə alergiyası olub. Onu heç vaxtı heç bir həkim icazə vermir ki, insana sürtülməyə. Adicə onu heyvana sürtürsən, suya qatıb sürtən 10 qram suya, 10 litr suya 1 qram suyu vuranda, heyvana vuranda, heyvan ölür. 6 dənə heyvan ölür onunla. Həkim ona icazə verilmir. Bir dəqiqə, bir şey demə, bax sizə bir sual verim xanım. Həmin o Fərqanə xanımın sizin ailə ilə və yaxud sizin o ailə ilə hansısa bir probleminiz var idi mi? Xeyr, mənim, heç bir problemimiz yox idi. Heç bir problemimiz yox. Xeyr, intihası mən də ona sirrə qalam, özüm-özümə. Ona mən, biz prokuratoriyamız bizi üzləşdirməyə çağıranda, mən ona bizə sual dedim, sualımı verim ki, mənim, onun mənlə nə qəsdi qərəzliyi var. Bu bir ikincisi də ki, ona kim icazə alıb, o sürtür. Nə də onun nəcazəsi yoxdur ki, o uşağa şillə vurmağa. Səhv deyirəm, denən səhv deyirsiniz. Ona görə də prokuratoriyayla, Fərid müəllimlə... Amma heç bir cəza filan, heç nə olmadı? Öz şeylə, nə məhkəmə çağırmadı bizim o sənədə. Ekspertiza olundu. Bəli, ekspertin kağızı da var, ölüm kağızı da var. Verin kağızları, tağ müəllimə. Ekspertiza ispatı yetirdi mi ki, o uşağın başına gənə çəkilib? Bir saniyə təqdim edim, zəhmət olunsa, Ateş bəy. Verin, hamısını verin. Verin. Dəhşətdir, dəhşətdir. Valla, biz nələr işləyirik, biz nələr işləyirik. Heç görüşdünüz mü o qonşu ilə indiyə kimi? Xeyr. Bu neçə ayda görüşməmişsiniz? Xeyr. Niyə? Ona görə ki, Fərid müəllimlə Anar müəllim. Fərid müəllim, Anar müəllim. İndi verilişin axırında kimi o söz deyəcəksiniz. Onu qoyun kənara. Mənə lazımdır bunun mənəvi tərəfi. Qızınız ölüb. Həmin günü həkimə getmişsiniz. Bir başpapaqlı bir kişi ailədən gedib görüşmədi onlarla? Qonşumuz gedib ki... Qonşu niyə? Qonşu niyə? Qardaş, mənim balama nəsə eləyirlərsə, mən gedərəm elə biri həkimə gedər, biri qaçar onun yanına ki, bir dəqiqə gəl görüm, neynəmsən? Bəlkə deyəcək, heç mən eləməmişəm. Həmin anda yapışacaqdın yaxasından. Necə yəni getməmişəm? Bu nə deməkdir? Mən onların ailəsindən gəldi, bizə üzr istədi ki, səhvdir, bir eləyib, çox bir səhv eləyib mənim gəldim. Faik bəy gəldi. Aha. Mən də dedim ki, bax, nəyə Nə səbəbə görə ki, bunu kimdən icazəsiz o uşağın başına sürtüb? Kimdən icazə alıb? Atanın xəbəri yox, ananın xəbəri yox, qardaşın xəbəri yox. Qohumluq var sizdə? Yox, qohum deyilik. Bir kətdə qalırsın. Harada baş verib hadisə? Seyfəldə. Şəmkir rayonu Seyfəl kəndində, Mehirli kəndində. Vay, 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 vay. Valla adam sözü tapır deməyə, bilmirəm, deyəsən reklamlara çıxacaq, sonra Faik bəy qoşulmaq istəyir. Reklamların vaxtıdır mı?
Aydın da, bu, buyurun, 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 Səbinə xanım, buyurun. Əlavə, kimin əlavəsi var idi bayaq? Mən səsə bu. Hə, deyərsin. Yaxşı, qoy özüm deyim, davam edək. Onu səhv yazırlar, müəllim. Tağı müəllim, nə yazılıb orada? Burada deməli cinayət işi üzrə icraata xitam verilməsi haqqında 30 noyabr 2020-ci il tarixli qərar var. Burada müstəntiq araşdırma aparır prokurorun Şəmkirən prokuror müstəntiq. Və orada bildirir ki, 2 dənə az yaşlı uşaq, biri Abbasova Zəhra Feyruz qızıdır, yəni sizin qonşunun o qızı olan. 2013 təvəllüddür özdə, 30 dekabr, yəni haradasa 8 yaş belə deyək, 7-8 yaş arası. Yəni, o xanımın qızı ilə, yəni Ruxsarə ilə bir-birinin başına həmin o maddəni yaxıb ki, güya bitdən təmizlənsinlər. O da xəstəxanaya düşüb, yəni həmin qız az yaşdı. Bunki amma ölüb. Yəni, belə deyək də, bu dözə bilməyib, amma o da düşüb. Hə, o da düşüb xəstəxanaya. Yox, məlumdur ki, elə qadın yaxıb ikisinə də. Ay sağ ol, işlə deyək. Mən sizdən üzr istəyirəm. Onu səhv məlumat verib. Xəstəxanaya düşüb qız o uşaq. Xəstəxanaya belə düşübdür, müəllim. Mənim qızımı xəstəxanaya aparanda şoferində, biz apardığımız şoferə. Bunun atası zəng eləyib ki, orada nə hadisə baş verib. Bu da zəng elədi ki, bunun uşağı rəhmətə gedib. Sən nə iş tutursan ki, bunun uşağı. O da bir saat ondan sonra uşağı gətirdi həkimə. Həkimə gətirəndə, uşaq oraya çatanda atasına, mənim öz yanımda şəxsən, mənim öz yanımda atasına dedi ki, məni buraya nəyə gətiribsən həyata? Atası da bunu çimdiklədi ki, sakit dur. Amma 7 yaşlı uşaqda bir şey var ki, onu edə bilərmi? 7 yaş və ölən də rəhmətli də 13 yaş. 2 qat ondan böyükdür. Orası da var. Məncə, ən azından 7 yaşında uşaq onu eləyən döyür. Yəni, onluq deyil. Bu uşaq misalı. Yox, yox, o iqtara deyil, o vurmur. Bax, sizin versiyyə çox ağla batandı ki, elə həmin o gəlin ola bilsin. 2 uşağın ağlı... Çünkü Fatıma xan soruşanda düşməlisin. Dedim, yox, sadəcə onun ağlı kəsməyib. Həmin o 23 yaşında o gəlinin ağlı kəsməyib ki, belə şey eləmək olmaz. 23 yaşı, baxın, 23 yaşı var da gəlinin. Uşağının da 7 yaşı. Elə 14 yaşında o ərə gedib. 14-15 yaşında. Ay, sağ ol. Elə uşaq kəndə, elə uşaqlığını da özü ilə götürüb. Bəli, elə həmin ağılda da qalıb, 13 yaşında necə var idisə, 14 yaşında ağılı elə həmin ağılda qalıb. 14 yaşında ərə gedib, yox, 14 yaşında. Ona görə də İslam buyurur ki, uşaqlarınızı elə eləyin ki, uşaqlıq dövrlərin keçirsinlər. Çünki müəyyən yaşda yenidən o dövrə qayıtmalı olacaqlar. O dövrə qayıtmalı olacaq anda mütləq şəkildə uşaqlıqların eləyib hansısa bir fəsada düşər olacaqlar. Müəyyən necə dediniz? Çox gözəl sözdə. 9 uşaqdan 7-si ölüb bir xanımda. İndi ola bilsin, bu da o, belə deyək də, ona qədər. Sizin elə bir ki, ümumi 9 uşaq, bu da 8-ci olub da, 8-ci ölüb artıq. Bir dənəsi də əskər. Deməli, bu uşaqlarda ümumiyyət anadan gəlmə ola bilsənsə problem var. Həssaslıq var. Həssaslıq yenədirsə. Alergiya da ola bilər. Yox, heç bir şey də yox idi uşaq. Ay xanım, niyə ölüb o 7-də? O 7-si bənədən ölüb? Onun xəstəliyi var idi, bir də təzik olub. Onun yox, onların da, 8-inin də xəstəliyi təzik olub. Elə onlar hansısa bir toza filan şeyə, allergiyası olub. Elə təzik döndürə bilər. Valla xətrinə dəyməsin, Səbinə xanım bir həftə idi, xəstəxanada idi az qala. Xəstəxanada bir allergiyası bu boyda xanımı nə hala salmışdı. Mənim qardaşımda da var allergiya, mən bilirəm də, yəni insan nə haldan hala düşür. Buyurun, buyurun. Elə o cür olub, gəlin etraf edək. Ümumiyyətlə, iyə qarşı allergiya, mənim özümdə də iyə qarşı allergiya var. Məsəl üçün, hansısa bir keratin yanımda adi bir keratin qoyulsa, mənim təzikim hara qalır. O məni öldürə bilər. Yəni, mən ona görə onlardan istifadə eləyə bilmirəm. Sadəcə Faiq bəydən açıqlamaları qısa ara verək, görək bu gəlin haqqında nə deyəcək? Davam edirik. Davam. Tamillə xanım biraz bildirir. Ay Tamillə xanım, mən sizi haradan tanıyıram? Mikrofona götürün. Hansısa verilişlərdə falan olmamı sizin deyək kimi? Tam səmimi. Amma çox tanış gəlirsiniz. Amma çıxarda bilmirəm, haradan tanıyıram? Bilmirəm. Olur bilər. Harada qalırsınız? Mən Balaxanada qalıram. Qızlarım şəhərdə olur. Biz Balaxanaya gəlməmişik təxminən, çəkilişdə bir yerdə olmamışıq. Amma çox tanıyıram, amma haradan tanıyıram, çıxarda bilmirəm. Aydındır. Və bəli,
Aha, yaxşı, yaxşı. Deyərik, aha, məlumat Faiq bəy qoşulsun, yaxşı. Qoşulsun, görək Faiq bəyin gəlini haqqında fikirlərini sadəcə bilək. Amma biz ki, reklamlardan öncə işləndə ki, uşaqlarının rəhmətə getməsi, bu doğrudan da bu da bir səbəb ola bilər. Amma bu o demək deyil ki, gəlin əgər edibsə, bunu etməli idi. Bu o demək deyil. Yəni, buyurun. Səbəb budur, mən onun başında bit də olsa belə, onun bir xəstəliyi olsaydı da belə, hər nə problemi olsaydı da onun ixtiyarı yoxdur ki, başqasının bir uşağına və anasının, atasının icazəsi olmadan hansısa bir dərmandan istifadə eləsin. Hər nə problemdir, o ailənin öz problemidir. O ailənin, valideynlərin öz problemidir. Sənin ixtiyarın yoxdur ona, məsələn, hansısa bir məhsuldan istifadə eləyib onun başına vırasan, ya neyiniyəsən, onun ixtiyarı yoxdur. Nə məsələdirsə? İndi öyrənərik. Uşağın biri də böyük yaş, elə demək olar 4-5-i yaşları çox olub rəhmətə gidəndə. Yaşların deyin özünüz. Birinin 3 yaşı var idi, birində 2 yaş yarım. O birilər də balaca. O birilər balaca, biri 3 yaş, 4 yaş da işitdim indi. 4 yaşı, yəni böyük olublar, uşaqlar kifayət qədər böyük olublar və onlar elə xəstəliyə tab gətirməyiblər. İndi neçə evladınız var? Bir dənəsi, o da əskərlikdədir. O da əskərlikdə? Bəli. Təhsil alıb gedib, yoxsa elə yaşı tamam oldu? Yox, əskərlik vaxtıdır. Yaşı tamam oldu, getdi. Əslində, sizin dərdiniz bir deyil, iki deyil, bunu qəbul edirik. O qədər evlad itirmişsiniz, istəmişsiniz ki, balanız olsun. Elə bil ki, əvvəldən gətirməyib, yəni 4 yaşında biri, 3 yaşında biri, 2 yaşında biri, yəni belə bir hallar olub. Yəni bu ailənin ki, gətirməyib, indi 13 yaşında da qızının ölümü deyil mi? Evlad acısı belə, ağır olur. Mən sizin soruşam, sizin nəsillər arasında bir problem olub bu? Qohumluqla, bəlkə qohumluq, nəsilliyi arasında ola bilər. Bir nəsil yox, üç nəsil qabaq bir problem olub, sadəcə onu yadda saxlayıblar. Gəlməyəm, qarşı tərəfi biz dinləməmişik, bilməyik. Sadəcə bir sual olaraq mən sizdən soruşmaq istəyirəm. Xeyr, mənim, heç bir problem yox. Yoldaşınız tərəfdən filan. Yoldaşınız nəyinizdir? Sadəcə olaraq mən indi oxudum. Əmi oğlu deyilsiniz? Yox. Xəbəriniz olmuyor bu bit dərmanı söhbətindən? Xeyr. Səmimi deyin, bax, bizi kəndiniz izləyir ən azından. Mən o dərmanla heç bir xəbərim yoxdur, işində də istəyim. Mən uşağım da heç, məsələn, 3 aylarla uşaq o qapıya getmirdi. Mənim indi bir dəfə nətə o uşaq maqazinə gedib, semişki alanda bunlar əl çəkməyi vaparıb. Feyruz bəy. Eşdirəm. Hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyr. Feyruz bəy, Pakizə xanımı tanıyırsınız mı? Hə, hə. Sizi televiziyadan narahat edirik, çox xahiş edirik, belə normal qaydada danışaq ki, eşitək sizi. Gəlib sizdən narazılığını bildirir, yoldaşınızdan əsasən də ki, bəs mənim qızımın başına gənə dərmanı vurdu, mənim qızım öldü. Amma biz sənətlərə baxdıq və sənətlərdə də görsənir ki, xeyr, əksinə, yəni o iki uşağın sizin də qızınız xəstəxanalıq olub. Üstə gəl, bu xanımın 7-8 evladı da rəhmətə gedib xəstəlikdən. Biz sizdən də soruşaq, nə baş verir bu qonşular arasında? Qonşular arasında heç nə baş verir. Uşaqlar oynadığı yerdə olubdur bir şeydir. Necə? Uşaqlar özü oynadığı yerdə olub bir şeydir. Qonşular arasında bir problemimiz yoxdur ki. Əvvəl yaxşı olub münasibət? Ə, də özündən də soruşun, əvvəl bizim münasibətimiz yaxşıdır. O rəhmətli qız, 13 yaşında olan qızı kimin evində böyüyüb? Sizin yoxsa öz evlərində? Qonşuydu, bizlə qonşudurlar. Bizim evə də gəlib gedirlər. Yəni, normal böyümüş uşaqdır, nə? Yox, şahid ifadəsi var ki, orada yazır ki, rəhmətli elə demək olar bütün günü sizin evinizdə olub həmişə. Uşaqlığı hər də bizdə keçir. Uşaqlıqda sizdə olub. Qonumluğunuz çatırmı Pakizə xanımgilə? Soğuş da özündən bir elə bir qonşudur. O deyil, qohum deyilik. Yox, elə qohumluğumuz yoxdur, amma qonşu yox. Ancaq qonşuluq çatır. Hadisə gününü danışa bilərsinizmi, nə eşitmişsiniz? Yəni, konkret olaraq binə dərmanını, gənə dərmanını kim vurub rüxsarənin başına? Mən evdə olmamışam, uşaq uşağın başına yaxın. Uşaq özləri oynayıb, uşaqlar. Öz yoldaşı vurub, uşağımı da çölə turluyub. Ki, get, nə olarsan, olarsan. Yalan danışır. Elə şey olmuyor. Bax, o sillə söhbət olur. Yalan danışır, sillə də vurub, uşağımı da çölə durur. 7 yaşında uşaq. Yalan danışır, gözünün içində. Bir dəqiqə, Faiq bəy, çox belə yekə-yekə danışmayaqın, özüm hamımız burada oturmuşuq, çox çobut danışmayın. 7 yaşında, ona görə efirdə olduğumuzu unutmayaq. 7 yaşlı uşaqdan gedir söhbət, bu bunu edirmi? Yalan danışır, deyirəm, o tutulmağın dərdindən, o cinayət almamağın görə... 7 yaşlı uşağın boyu neçədir? Boyu nə qədərdir? 7 yaşlı uşağın boyu nə qədərdir? Sizin qızınız amma hündürdür. Mənim qızım ondan hündürdür. Nədir, stolun üstünə çıxıb vurub bunu, yoxsa necə eləyib? Atasısınız da, nə öyrəndiniz?
Al şeydi, bizim uşaq 7 yaşı yoxdur. Uşağın 9 yaşı var. Orada ama sənəddə 7 yaş yazılıb axı. 7 yaşdır. 3-cü sinifə gedir uşaq. 2013 təvəllüddür. 3-cü sinifə gedir. 7.5-8 olur. 8 yaş. İndi daha 1 yaş böyüyərdə, 1 yaş indi 6 aylıq. Bu il 8 yaşı olub da dekabrda. Qardaş, 2013-cü ilin 30 dekabrsa, 2021-in dekabrında 8 olub. Hadisə olanda da 7 yaş olub da qardaş. Hadisə olanda da 7 yaş olub. Bu adam öz uşağının yaşını hiç bilmir. Yaşını bilmirsiniz heç qızınızın, yaxşı. Bu həmin o dediyi dərman, hansından ki uşaq tərəf olub, o çox qorxulu bir dərmandır. Onu heç vaxt heç kəs göz önünə qoya bilməz. Və uşağın əli necə çatıb ki ona? Üzr istəyirəm, qaynatası gətirib, verib gəlinə. Gəlinə verib, gələ sürt. Gəlin də sürtüb, qaynatası da tülkülüklə öz balaca nəvəsində götürüb, dəriyə qaçıb ki, qoy gömün xəbəri yox. Xeyr, elə şey olmuyor. Yalan danışır. Gözünün içində də yalan danışır. Yalan danışır gözünün. Evdə heç kim olmuyor. Ay yoldaş, bir dəqiq qulaq asın. Mən siz deyənə razıyam. Uşaq götürüb, uşağın başına çəkib bunu. Okey. Bəs, yaxşı, o dərmanı siz necə ortalığa qoymuşsunuz? O cür, belə qorxulu bir dərmanı. Dərman ortalıqda deyil, dərman heyvan damında olur. Qulaq as, və heyvan damından götürən dərmanı uşağın başına çəkibsə, körpə uşaqdır da, biz böyük insanıq, bir də görürsən, bilmirik, əlimizi ağzımıza aparıq. Qorxulsunuz, o əlini ağzına aparıb zəhərlənməyib o uşaq başına. Çəkilməyib, uşaq özü götürübdür. Başa düşdüm də, yəni bu müddət ərzində o uşağı, sizin uşağınıza lap pis təsir eləməlidir axı. Çünki qarşı uşağın tərəfinə başına çəkib və ola bilər, ağzına tapara bilər və o nəfəsini uda da... O 7 yaşında, o 7 yaşında uşaq nə bilir ki, o dərmanı başa sütmək lazımdır? Bir sual verin, qardaş, eşdirsiniz də bizim. Qardaş, bu heyvan damında yəqin ki, bu 7 yaşında uşağın əli çatan yerdə olmayıb da. Çünki bunu böyük adam qoyanda bu zəhəri dərmanı biraz hündürə qoyur adətən ki, özümün əlim çatsın. Və bu 7 yaşında uşaq haradan bilib ki, o dərman oradadır və onu oradan necə götürüb? Və sonra da gəlib... Hündürdə olub da, hündürdə olub. Yox, bə nə, o 7 yaşında uşaq nə bilir ki, o, üzülsün, 7 yaşında uşaq nə bilir axı ki, onu başa sütmək lazımdır. Özü də suya qatmırlar onu hələ. O heyvan damında olub, heyvan damında. Onu suya da qatırlar, hələ, onu suya qatırlar. Uşaq nə bilir? 10 litr, bir dəqiqə özür istəyirəm. Onu 10 litr suya 1 qram qatırsan, hələ o dərmanı, heyvanı öldürür. Temboli də bu teyxə sürtüb mənim uşağımın başına. Qaçılmış dərmandır, heyvan damında olub, uşaq götürüb. Yalan danışır, özü də qayrı. Heyvan damından necə qalxıb o hündür yerə, bir dəqiqədə xanım imkan verin də. O heyvan damından necə qalxıb o uşaq, ayağın altında nə qoyub, stul qoyub, nərdivan qoyub, nə qoyub o 7 yaşında uşaq? Özü də qızcığazdır o. Ayqam, evdə heç kim olmuşdur, evdə heç kim olmuyor, uşaqlar özü götürüb, nətər götürüb, özü götürüb uşaq. Evdə deyirsiniz, dəqiq heç kim olmayıb da. Evdə olmuyor, heç kim olmuyor. Uşaqlar evdə olubdur. Sizin həyat yoldaşınızın mobil telefonu var? Yox, yox. Yəni, qaynatavızın mobil telefonu var? Yoxdur, yox. Onu da yoxdur. Telefon məndə. Aydındır. Yəni, deyirsiniz ki, heç bir günahımız yoxdur da bizim bu işdə? Yoxdur, ayda, yox. Biz uşaqlar... Sizin yoldaşınızın 23 yaşı var da, dedilər ki, 23 yaşlı bir gəlin eləyib də buna, düzdür mü? Hə, 95-dir. Siz də onu 14 yaşında ailə həyatı qurmuşsunuz onunla. 14 yaşı heç onda olmayıb. Əgər 8 yaşlı qızınız varsa, Allah saxlasın. 14 yaşında da siz ailə qurmuşsunuz. Yox, 95-ci ildir. 25 yaşı var. 25 yaşı var. Yenə də 15 yaşa düşür də. Aydındır, təşəkkür edirəm, təşəkkür edirəm. Aydındır, bunlar yəqin ki, yenə də deyirik, bu araşdırma hələ gedir yoxsa xitam verilib? Artıq cinayətin başlanmasına xitam verilib burada. İzraata xitam verilib, səbəb də ki, o dediyimiz kimi də uşağın olduğuna görə, o həyatı səni törədən, ona görə. Buyurun, mikrofona. Normaldır, çünki faktik ki, bu insan neçədən uşağı tələf olub, qız uşağıdır, ananın dayağıdır, yəni o böyüdüb zulümlə, əziyyətlə 13 yaşa çatdırıb o uşağı və heç nəyin qurbanı olmalıdır uşağı. Niyə, səbəb nədir? Nədir səbəb? Aydındır, davam edəyərik yenə də. Əslində, burada bəzən bizə deyirlər ki, bəziləri qarşı tərəfdən. Siz sorğu verin, ya rəsmi qurumlar da olur. Verin, biz deyə, təşkil bu məsələdə yox. Nədir məsələ? Adətən də bizim əlimizdə rəsmi qurumun kağızı sənədi varsa, bizim heç hara, yəni hansısa quruma müraciət etməyimizə ehtiyac yoxdur. O qədər məsələ olub ki, Daxili İşlər Nazirliyindən təşəkkür edirəm, elə Elşad müəllimin özü həssas yanaşır bu verilişdə nə baş verirsə, dərhal məlumat verən kimi reaksiya verirlər. Bəzən də Daxili İşlər Nazirliyinə bağlı əgər müraciətimiz olursa, vətəndaşın əlində olur o sənəd, deyirik ki, ehtiyac yoxdur Daxili İşlər Nazirliyindən müraciət etmək. Burada möhürdən
mühürlənmiş sənəd var. Yəni bir də mən eyni cavabı alacağım da, onsuz da mən müraciət edəcəm sənə eyni cavab. Eynən də burada prokurorluğun da cavabı, yəni Şəmkir prokurorluğunun rəyi var əlimizdə ki, onu 7 yaşlı bir qız uşağı edib, 13 yaşlı qıza. İndi bilmirəm, indi bu məsələ ola bilər ki, bəlkə də hansısa müstəntiqlər oradan baxar və işin düzgün araşdırılmadığını da deyə bilər, bu da ola bilər və yaxud da yenidən də araşdıra bilər. Ananın isə tək istəyi həqiqətin ortaya çıxmasıdır. Amin bəy, üzr istəyirəm, tək ananın yox. Bax, burada eləşənlərin hamısının tək istəyi odur ki, işə ədalətli yanaşırdılar. Əgər bilərəkdən eləməyibsə, belə deyək də, aydın məsələdir ki, bu qəst eləsə öz qızını eləməzdir. Təbii ki, bilərəkdən eləməyibsə. Hə, ola bilsin, bilməyərəkdən eləyib. Heç olmasa işə bu yöndən baxıb, o xanımın cəzasını aşağı eləyə bilərdilər. Amma durub bu qədər yalan danışmaq ki, 7 yaşında uşaq... Səhlənkarlıq olmaz burada bəs. Səhlənkarlıq maddəsi var axı. Yox, orada səhlənkarlıqdan söhbət getmir. İndi onlara heç bir səhlənkarlıq, heç bir cəza tədbiqi görülmədi maddiyyət baxımından və yaxud da. Yox, yox. Aydındır, davam eləyək. İstənilən halda yenə də işin düzgün araşdırılmasını istəyir ailəsi və bəzi iddiaları var ki, onlardan kimlərsə gəlir bu ailəyə, nələrsə deyirlər ki, bax gördünüz, bax gördünüz, indi də açılamırıq tam olaraq nədən gibi söhbət. Bu ana da ondan narahatdır ki, yoruldum da. Oğlan qaynatası bir söz deyir, qaynanası bir söz deyir, belə dediniz də reklam arası. Hərə bir yandan bir gəlib bir söz deyir, mən də əminəm ki, deməli düz deyirlər. Bilirsiniz, Amil bəy, mən niyə soruşdum? Anten dairəsini yoxlayanda mobil telefonların. Məlum olur ki, filan kəslər elə evdə olub, telefonda evdə olub. Ona görə mən soruşdum ki, varlardım, indi yəni... Amma həqiqətən adlarına bir nömrədir və onu da atasının adına olsa da oğlan özü işlədir. Yəni, başqa nömrə yoxdur. Onda mobil telefonları yoxdur yəqin. Yoxdur, çünki aydındır, davam edəcək mikrofonu verək Tamillə xanıma hələlik var orada. Yenə də məlumat olsa bizə deyərsiniz. O cümlədən Güneylə bağlı bir təqdimatımız olacaq. Gözünüz bizdə olsun. Tamillə xanım, xoş gördük. Mikrofona yaxın tütkünən eşitim də salamları. Salamlayıram. Salamlayıram. Əleyküm salam. Sonra. Amelə xanım, neçə yaşınız var? Mənim 75 yaşım var. Qadından deyirlər, yaş soruşmaq olmaz, amma soruşuram da, məcburam. Mənim 75 yaşım var. 75 yaşınız var. Neçə evladınız var? 5 evladım var. Maşallah deyək də. 2 qızdır, 3 oğlan. 2 qız, 3 oğlan. Bəli. Maşallah deyək mi? Bilmirəm, özümüz biləm. Yox. Mən maşallah deyəcəm. 5 yaşına can, belə gözəl cavan qalır. Mən o mənada demirdim, Fatimə xanım, o saat məni günahkar çıxardın. Adam elə övladlarından bezib bura gəlib. Mən indi bezmişəm, nəyə görə? Nəyə görə? Mənim yoldaşım sağ olanda, mən bəxtəvər qadın olmuşam. Kəndi də çıxandı mən, hamısı mənə bəxtəvər qadın deyirdi. Balaxanadan gəlmişsiniz? Bəli. Kəndi qadınıdır. Hamı deyirdi ki, bəxtəvər arvad. Bəxtəvərdir bu. Qurutdular o hər şeyi. Bir il, 5 aydır mənim axırıncı oğlumun yoldaşı çıxıb gedib, ayrılıb. Balaca evladınızın yoldaşı? Balaca evladımı. Həmin evlad da məni ilə yaşayır. 47 yaşı var. Burada elmlərdə ateliyədə işləyir. Dərzidir mənim oğlum. Adnan, sanlandır o. Mənim qonşum... İki dəfə onu, oğlumu çağırdı ki, gəl mənim tikiş maşınıma bax, xərab olub. Uşaq da getdi ora. Onda 27 yaşı vardı. Vobşum qızı getdi onun tikiş maşınına baxdı, uyan buyan. Bir həftədən sonra dedi, ana, mən onun qızını istəyirəm. Dedim, istə də qonşudur. Vobşum qızı aldıq, götürdük. 17 il bu qız mənim evimin içində böyüyən qız. Hər işinə də mən ona kömək olmuşam, elə uşaqlar böyütdüm ki, biri 14 yaşın içində, biri də 16 yaşın içindədir uşaqlar. İkisi də oğlan. Axırda qız dedi ki, məni ona anam verib, mən istəməmişəm oğlanı. Dedim, indi istəmirsən, istəməmirsən, biz sənə pis baxırıq, səni işə qoymuruq. Bir dənə çörəyə də getmirsən, çörək lazım bulandı, mən gedib alıram. Oğlum necə bazarlıq eləyib, onun üçün tökməqini də bütün qonşular görüb. Hindi götürüb ana, iki oğulla qızı götürüb aparıb. Götürüb aparıb il yarımdır. Mən özüm hal-hazırda, özüm bu saat depresiyadayım, nəyim ki mənim oğlum. Oğlan bu saat depresiyadır. Bəs övladlarım mənə yaşamağa imkan vermir deyə anos da vermişsiniz. Onu da deyirəm də, indi nəyə görə?
Hendi dedim ki, götürüb aparıb. Demir ki, mən istəməmişəm, gəlmişəm, özü bilər. Ana deyir ki, Hendi, mən istəyirəm ki, qızım ayağının üstündə dayanmağı bacarsın, qızımın gözü açılsın. Bu da deyir bunu. Bunu əvvəlcədən nöş fikirləşmirdi bu insan. Budur, qızına sənət verərdi, savad verərdi. Hə? Bu səbəblərdir, deyil ailələri dağıdır. Ana da hal-hazırda iki dənə stent qoyub ürəyinə iki dəfə. Ana kim, gəlin yoxsa qaynana? Gəlinin anası. Yəni, quda. Sözüm onda yox. Bütün günü də mənim evimdə nə var, nə qudadan var ki, danışın. Qızı verib oğluma. Bu oğlumun aha evində də bu hər şeyi o, məsəl üçün, şey verir. Ne istəyir, onu məsəl oğluma deyir, belə elə, mən vermişəm sənə. Bu oğlandır ki, yeri gələndə, mən ne bileyim, bu sadə elə oğlanlar elədir də, qaynananın sözü ilə durur. O qədər var ki, ətrafımızda operatorlar var ki, qaynana bir söz deyən kimi, yamandı da, tam dayanır yamandı orada. Nə danışırsınız sizə, mən deyim də. Mən belə baxıram, kişilərin 90% bu vəziyyətdədir. Dünənki elə bir... Mənim deyəsən 90% üçün də özün dünənki görür. Mən, yamar ürəklən deyəsən. Dünənki mən bir dənə... Mənim qaynanam ümumiyyətlə olmayıb, görməmişim, xahiş edirəm, mən ora qalxmayayım. Görürəm ki, oğlan gedib qızın ayaqlarını düşüb yalvarır. Bunu hansı kişi eləyib? O vaxtki kişilər eləməzdir. Yoldaşınız üzr istəyibmi sizdən heç indiyə kimi? Hə? Heç üzr istəyibmi? Xeyr, mən hələ bilirdim ki, mən yoldaşımı desəm ki, ya, sənə nə var, məni başımı kəsib. Hətta o sözlə. Hə? Hətta o sözdən belə qorxurdunuz. Qorxurdum. Hətta mənim nəvələrim olanı kimi olub da, nəvələrim olub, nəticələrim olub, kişi rəhmətə gedəni kimi mən ondan qorxmuşam. Mənim yoldaşım 7 il insür xəstəsi olub, beyin insürü. Onun şəkilini götürmüşəm, sizə görsədim. Baxın, ölən vaxtında o kişi necə olub, kim gəlirdi, deyirdi ki, sən deyirsən, o xəstədir, mən o kişiyə necə baxmışam. İndi oğlunuzun qaynanaya əyilməsini götürə bilmirsiniz. Əyilməsi bir qırağa qalsın, götürüb uşaqları aparıb. Uşaqlar telefonda ata zəng eləyir, ataya cavab vermirlər. Yox, demədiniz, oğlan qaynana tərəfə yıxılır. Ha, qaynana tərəfə yıxılmışdı. Bu balaca oğlunda adı nədir? Nəsimi. Nəsimi yıxılıb qaynanasına tərəf. Yıxılmışdı. Hindi ki götürüb... Durğuzmusunuz ki, indi daha eləmə, hə? Yox, qızı götürüb aparıb, uşaqları da aparıb. Hindi uşaqlar... Ataya zəng gəlir, ata deyir ki, balam necəsən, deyirsən mənim atam da görsən, işə bax bir. Yox, bu yoldaşınız Allah rəhmət eləsin, adı nə idi? Tofiq. Tofiq bəydə olan o, belə deyək də, bəzi qaydalar Nəsimdə varmı? Yox. Sən Allah, hardan olsun, heç yox. Amma bilirsiniz nə var, evə baxmaq. Ailəsinə baxmaq necə lazımdır? Bir o keçir. Ancaq bir dənə budur ki, o, buna görə qaynanası tərəfi yıxılıb ki, qızı qaynana verib ona. Bildiniz? Qaynana hələ deyib ki... O biri övladlarına necədir münasibət? Niyə o birilərdə yaxın gəlir? O biri evladım, ortancıl oğlum yaxşıdır. Necə deyərlər ki, necə atanın xarakteri, o da hələdir. Bəs ondan böyük? Ondan böyük oğlum, indi. Bu, mənim oğlumun ki, evi dağılmayıb, kiçik oğlumun. Məni iləndir o. Mən hindi istəyirəm ki, oğlumu depresiyadan çıxartmaq üçün qonşudur qız bizi ilə. Yox, boşanan oğlu Nəsimidən deyirsiniz. Hə, hə. Ondan üç oğlun var da. Böyüki. Böyükündən danışmıram hələ. Hələ o böyük haradadır? Böyük üçün ev tikmişəm başqa yerdə, hələ Balxanıda. Harada ki, ev tikmişdim onun üçün, hələ o həmin yerə küçə adı verilməmişdi. Hindi küçə adı verilib. Bunun ki, ailəsi dağılmadı, deyirəm ki, getkinən düş evvə qeydiyyata. Buradan çıxardıram səni. Deyir, sənin ixtiyarın yoxdur ki, məni buradan qeydiyyatdan çıxardırsan. Böyük oğlan deyir buna. Böyük oğlum. Adı nədir? Tərlan. Tərlan. Deyirəm ki, çıx qeydiyyatdan, deyir, çıxmıram. Mən buradan qeydiyyatdan çıxmayacağım. Ona görə ki, atamın burada iki dənə otağı var, onda da mən oturmuşam, mənəm. Bəs onu arvadı uşağını? Arvadı uşağı yaşayır da öz evində. Evi var. 100 kvadrat ev tikdim, verdim amma ona. Amma buradan da çıxmır. Buradan da qeydiyyatdan çıxmır. Mənim hələ çoxsu ona görə gəlmişəm bura. Deyirəm ona ki, yaxşı, bax, iki dənə otağım var. Oğulla ananın söhbətlərinə baxır, dəhşətdir. Deyirəm, bax, ata olan müddətdə belə söhbət yox idi. Ay, bura mənimdir, ora onundur. Oğlum üçün, bu ayrılan oğlum üçün evimin qabağında
ev tikmişəm, onu da evləndirmişəm. Ayrılanı evləndirdiniz sıra dərhal? İndi yox, indi evləndirməmişəm o vaxt. Üçü üçündə necə lazımdır, şərait eləmişik, evləndirmişik. Onları biz uyan bu yana qoymamışıq. Ne istiyorsun? Bəs ne istiyor anadan bu evlatları? Xəbərlərə keçək. İndi anadan ne istiyor bu adam? Deyəcək, səbirli olun, bizim indi xəbərlərin vaxtı da gəlin xəbərləri izləyək. Kanalı dəyişdirməyin bir neçə dəqiqəli, bir 10 dəqiqədən sonra yenidən buradayıq. Xəbərləri də izləyin dünyada və ölkəmizdə baş verən ən son xəbərləri təqdim etsinlər. Dərhal, xəbərlər bitər bitməz, bax buradayıq, ananın oğlu ilə bağlı xəbərimiz də olacaq. Nə istəyir övladlar? 3 oğul, 2 qız. Qızlarla bayrı necədir münasibət? Onu qaydanda xəbərlərdən sonra deyərsiniz. Devam edirik. Güneylə bağlı tamaşaçılarımızdan Instagramdan da soruşan var. Instagrama da yazırlar. Mütləq bu barədə bir açıqlamamız olacaq. Güneyl Sadiqi bağışlasa belə nə dəyişəcək? Bir daha bunu elə hüquqşünasımızdan, Tağı müəllimdən soruşaq. Tağı müəllim bağışlayarsa mikrofona nə dəyişəcək? Anası bağışlayarsa, ərzəni geri götürürsə? Təbii ki, şikayət geri götürürlərsə və barışıq əldə olunarsa, cəzanın yüngülləşmə məsələsinə baxılacaq. Yüngülləşmiş cəzanın ən ağır cəzası nə olacaq? Ən ağır cəzası. Yox, orada islah işlər verə bilərlər onlara. Yəni, azadlıqdan məhrum etmə olmadan, belə deyək də, digər cəza növləri var ki, o nəzərə tutulur. Amma onda təbii ki, hakim qərar verəcək. Yəni, onu bu gün qabaqcadan demək çox çətindir. Nəzərə alacaqlar, bəli, diqqətə layiq halları ondan sonra. Amma mümkündür bu. Yəni, hakimlərə o ixtiyar verilir ki, yəni, həmin o, belə deyək, barışıq əldə olandan sonra cinayət məcəlləsinin nəzərdə tutulan cəzadan daha yüngül cəza verməyi mümkündür. Yəni, ona görə də, əslində qalsa bilirsiniz ki, keçən verilişdə mən öz fikrimi bildirdim ki, yenə də barışıq mənə görə daha yaxşıdır. O, oğlanın, belə deyək, həbs olunmasında nə qıza xeyir olacaq, nə oğlanın özünə də onun ailəsinə. Sadəcə olaraq səhvi burada hər iki tərəfin valideynləri eləyib. Yəni, əgər oğlan öz valideynlərindən bilirəm ki, icazə alıb ki, o qızı qaçırdıb, gətirib. Çünki qız dedi ki, mənim alnımdan öpdü anası, dedi, xoş gəlmirsən, filan. Yəni, ola bilməz ki, ananın xəbəri olmayıb. Bir sözdən, ana, mən həmişə deyirəm. Ananın qaçırmadan xəbəri olmayıb. Amma qız buradan gedəndə, inanın, mən bunu deyim. Yox, ananı demirəm, oğlan anasının xəbəri. Oğlanın, hə. Hə, çünki ana, oğlan anası iki ayağını bir başmağa dirib desəydi ki, belə şey eləmə, ya mən, ya o. Necə keçən verilişdə gördünüz də, Günəyin anası dedi ki, ya mən, ya o. Yəni, oğlan anası isə, bəlkə də oğlan onu eləməyəcəkdi. Yəni, burada valideynlərin çox böyük səhlənkarlığı var. İnsandır, eşq vura bilər başına, 23 yaşda da ola bilər, 15 yaşda da ola bilər. Amma axı, yetkin bir valideyn bu işə qol qoymalı deyil idi. Yəni, daha yaxşı münasibət bəstəməli idi. Normal, qanuni, ağlı başında soyuqqanlı. Hamı elə bilir ki, elə belə də olmalıdır. Amma neyinə, indi adətlər var da, bilirsiniz də, demişəm. Əvvəldən belə bizdə adətlər olur. Təşəkkür. Güneylə burada bizim bir neçə dəqiqəli söhbətimiz oldu. Bizim əməkdaşımız Lalə, mən, üçümüz. Və Güneyl qəti şəkildə onu istədiyini bildirdi. Hələ efirdə etirafını etməməsinə baxmayaraq, tam etmədi də, biz hiss elədik. Qəti şəkildə onu istədiyini bildirdi və xahiş elədi ki, ona toxunmasınlar və geri qayıtmağını da dilədi. Güneyl, ümumiyyətcə, sevgi nədir, başa düşür, nə deməkdir o? Eşq nədir, sevgi nədir, o heç nə bilmir. Demədi, sevgi nədir, inanmıram abi. O sözü demədi. Sadəcə olaraq, nəysə bizə həməşə bu qadağan olduğu zaman ona meyilimiz daha çoxdur. Güneyl heç öz də bilmir nə istəyir. Onun heç öz də anlamır nə istəyir. Sadəcə olaraq indi o öz aləmində romantika yaşayır ki, bunu buna birləşdirmirlər, ancaq bu onu sevir. Həcə izlədiniz də yəqin ki, ötən həftə. Mən keçən verilişi izlədim və yenə bir yaxşı sözümü istəyirəm, təkrar edeyim. Bilirəm ki, o sözü siz bir daha eşitmək istəyirsiniz. Bəli, bəli. İslam yenə buyurur.
İslam buyurur ki, uşaqlarınızı qoyun uşaqlıq dövrlərin yaşasınlar. Bəli, bəli. Onlar uşaqlıq dövrlərin yaşamasalar, vaxt elə bir vaxt olacaq ki, mütləq o his yaşayacaq. O uşaqlıq hissi bəzilər 40 yaşında yaşayır, bəzilər 35 yaşında yaşayır. O bölgələr var da 7, 14, 21 və s. İslam deyir, bu dövrdə uşaqlıq elə eləyin ki, uşaqlıq vaxtlarını yaşasınlar. Amma bəzi analar xüsusən, çox təəssüf, indikinin bu gənc anaları o dövrdə 15, 16, 17 yaşında olan uşaqları gözlərinə böyük və onları böyük hissiyyətdən onlar böyüdürlər. Hətta onlara bəzənməkdə pudra, kraska falanlar özləri deyirlər ki, o Allah ki onlara məsum sifət sima verib, o simaları o ximqatdan öz analara məhv edirlər. Hətta özləri uşaq danışır, sual verirəm, axı sənin 17 yaşın var. Sən nəyə görə bunlardan istifadə edir? Anam qoyur. Anam özü istifadə edir ki, sən də belə elə, bəzən get məktəbə. Siz təsəvvür edin, onlar ki, o analar ki, öz uşaqlarını, uşaqlıqların keçirtməyə, o tərzi yaşamağa qoymurlar, mütləq şəkildə bu vaxt başında uşaqlıqların keçirtmək üçün insanlara öz ailələrini bədbəxt edirlər. Buradan bax, səslənmək istəyirəm, bəzi analar var ki, uşaqlarınla mənas-mənas TikToklar çəkirlər, videolar çəkirlər, onu paylaşırlar. Eləməyin bunu. Valla o videolara sərf elədiyiniz vaxtı uşağınıza puzzle alın. Puzzle-lar var telefona və uşaq otursun o puzzle-ları yığsın. Hansısa bir instruksiya alın. Qoyun uşağınız o instruksiyanı yığsın və zamanını buna sərf eləsin. İnanın ki, heç bir uşaq telefonu əl uzatmayacaq. Fatma xanım, siz müəlliməsiniz. Tələbələr yetiş, şagirdlər yetişdirirsiniz. Sual vermirəm, ha? Yəni istəyirəm fikrimi izah eləyəm. Siz bu bizim bu gələcəyimizi necə görürsünüz? Bizim bu gələcəyimiz bu cürünə getsə, bu forma getsə, bizim gələcək gəncliyimiz, uşaqlarımız, cəmiyyətimiz məhvə doğru gedir. Hamısı ictimai fəsadlar var. TikToklar, filanlar, filanlar. Düz TikTok var, sən onu yaxşı yerdə, elmi cəhətdən istifadə elə. Facebook var, sən onu elmi tərəfdən istifadə elə. O qədər hər şeyin çoxu ziyandır. Və bir məqamı qeyd edək ki, və bir məqamı, mühüm bir məqamı qeyd edim ki, deməli, məktəblə bağlı açıqlama gəlmişdi ötən gün xanımdan və buradan direktor olduğu düzdür, amma məktəbin nömrəsində 233 demişdilər. Deməli, nə baş verir? Bax, rəsmi bir açıqlama da gəldi onunla bağlı, güleylə bağlı. 233 nömrəli şagirdin, 15 yaşlı şagirdin qaçması ilə bağlı xəbərdən yazırlar və bu zaman yanlışlıqla həmin şagirdin 233 nömrəli tam orta məktəbin şagirdi olması deyilsə də, lakin bu şagird 233 sayılı orta məktəbin 4-cü binasının 4-cü mərtəbəsində yerləşən 6 nömrəli Füzuli məktəbinin şagirdidir. Bir daha deyək, 233 sayılı məktəbdir bina, amma onun 4-cü mərtəbəsində 6 sayılı Füzuli məktəbi var ki, oranın şagirdidir. Özdə ki, incinməsin, nə digər məktəblər? Mən bildiyim qədər bilirəm, o cür də bilirik, görmüşük də ki, bu məcburi köçkünlərə məxsus məktəblərdə təlim-tərbiyə daha fərqli olur. İndi bu şagird niyə bu cür olub bilmirəm. 4-cü mərtəbəsində yerləşən 6 nömrəli Füzuli məktəbinin şagirdidir. Və xahiş edir ki, həmin 233 sayılı məktəbin direktoru ki, ötən həftənin 4-cü günü səslənən o fikirlərlə bağlı xahiş edir, dəyişiklik edilsin və biz də bu məlumatı təqdim etdik. Aydındır, gəlin gedişatı sujeti təqdim edərik. Oğlu qoşulsun, böyük oğlunuzun adı nəymiş? Tərlan. Tərlanı evdən çıxartmaq istəyirsiniz, belə başa düşdük də, elə anosta dediyimiz kimi. Yəni, çıxmır da, siz deyirsiniz ki, evdən çıxsın. Bəs balaca oğlu nə inəyəcək? Arvadı nə olacaq bəs? Mikrofona, mikrofona deyin də, mən də unuturam. Yoldaşı anasının evində yaşayır. Uşaqları da götürüb gedib. Onların uşaq məhkəmələri də olub. Boşanırlar. Boşanıblar. Alimentini də verir uşaqların. Necə yaşları var uşaqlarının? Uşağın birinin 14, biri 14-ün içindədir, biri 16-ın içində. 16 olacaq. Tərlan qoşulsun, görək anası nə istəyir olardan? Bir də o böyük oğlunuz səbəb nədir çıxartmalıdır? Əgər bir probleminiz yoxdursa, nə üçün çıxartmaq istəyirsiniz qeydiyyətdən? Nə üçün çıxartmaq istəyirəm? Bu deyir ki, sənin o iki dənə otağın mənimdir. Deyirəm, ay bala, mən sənə üçün ev tikmişəm, vermişəm sənə.
bu kişi oğlum benim yanımdadır. Oğlanlarınız arasında problem var birbirlerinin arasında? Bir ne mesela söz söhbət problemleri var mı? Rəhmətə gedəndən sonra bu ev problemi qalxıb ortaya. Kız bacılarla necə problemleri var? Ümumiyyətlə 5 uşağın hansı arasında bir problem var? Birinə. Bacıları istəmir ev? Bacılar ev istəmir. Bacıları atalarını yerdən götürüblər. 7 il oğlanlar haradaydı? Olub. Aa, necə oğlan... necə bacılar götürüb atanı? Ha, bəli. Oğlanların əli bir imkanı olmayıb deyə, qızlar imkanlıdır demirəm. Ev də istəmirlər. Ataya da baxan qızlar, anaya da baxan qızlar, amma ev istəyən mənlə oğlan. Oğlandır demirəm, ha, belə lab belə kasıbdır ona görə. Aybaşı ödünüm, mən sənin üçün 3 dənə otaq tikmişəm, ha? Allah saxlamış oğlunu da 3 dənə qabağında artırıb evlənib. Bir dənə oğlu var, bir qızı. Qızı da çıxıb ərdədir, ev ailə qurub, oğlan da ailə qurub. Bunun nədir dərdi? Məndən pul istəyir bu. Tərlan. Tərlan. Deyir ki, o otağın, iki otağın pulunu mənə verməlisən. Deyirəm, gəl indi, mən də yığmışam, deyirəm, baxın, o nə deyirəm. Atavuzda 32 kvadrat evdir, atavuzun adında, qeydi şeydə, planda, hə, tək pasportda. Bu 32 kvadrat ev, bu kişinin 5 uşağı var. Mən də olmaq şərti ilə. Bir söz soruşum da. Tərlanın adına ev var. Tərlanın adına ev var. Nədir? Tərlanın adına ev var. Ev var Tərlanın adına. Yox, adında deyəndə ki... Evin nə sənədi var o təzə evin? Bələdiyyə sənədidir onda. Bildim. Bələdiyyə deyəndə torpağa bələdiyyə sənəd verib də, elə deyirsiniz? Bəli. Amma dəqiq Tərlanın adına da o torpaq bələdiyyə sənədi zamanı. Aha, veriblər. Aylıq torpaq pulu. Onun adınadır, yoxsa başqasının adınadır? Onun adına. Dəqiq onun adınadır da. Orada o... Yox. Orada o... Bilirsiniz niyə soruşuram? İndi mən ora gəlirəm, sizə kömək eləmək istəyirik. Əgər doğrudan da o torpaq Tərlanın adınadırsa, yəni bələdiyyə sərəncamı ilə Tərlanın adına verilibsə, yəni Tərlan artıq sizin evdən qeydiyyatdan çıxarıla bilər. Avtomatik yox. Əgər könüllü çıxıb düşməyə yeri yoxdursa, çünki evinin yəqin hələ çıxarışı yoxdur da, hələ mülkiyyət sənədi almayıb. Yeri çıxarış... Amma siz həmin köhnə evdən o yaşamadığına görə məhkəmə qaydasında təbii ki, şahidlərlə, heç olmasa bir-iki nəfər qonşu şahid olsa, daha yaxşı olar ki, bəli, burada yaşamır və adına da o torpağın olması ilə bağlı sənəd təqdim eləsək, əgər məhkəməyə, onda onsuz da o çıxarılacaq. Siz narahat olmayın. Ona da onu izah edən lazım ki, ay qardaş, sən onsuz da harada geçsin, səni çıxardacaqsan, bu evdə yaşamırsan. Müvəqqəti evlənmək olmur ki, deyəsən ki, mən müvəqqəti getmişdim, haradasa işləyirəm, ya haradasa filan, indi qayıdacam. Başqa yaşayış yerimdə yoxdur. Bu ayrı şeydir. Bir də var ki, evlənmişəm, ailəm var, uşağım var, başqa yerdə evim var, belə deyək də. Ona görə onun ixtiyarı yox ki, sizin evi dar eləsin və siz də ona görə kommunal həmin o pulları ödəyəsiniz. Elə bir şey yox. Ödəyir. Siz amma ona görə, bilirsiniz də, adam başına olan bəzi məsələlər var ki, kommunal pulu ödəyirsiniz. Bizdə şəxsi evdir. Sizdə çıxarış var, evin çıxarışı? Məndə ancaq tək pasportdur. Bəs deyirsiniz şəxsi evdir? Şəxsidir də, kupça yoxdur. Kupça yoxdur, deməli şəxsidir də. Kupça olanda şəxs olur. Nə bilim, kənddə hamısının şəxsi evdir. Evdir. Deyir ancaq tək pasportdur, texniki pasportdur. Tək pasportdur. Amma... Yox, bilirsiniz, köhnə, mən sizə bir dənə, çox üzr istəyirəm, köhnə bir dənə mülkiyyət sənədi var, qoyduyum, üstündə yazılır, şəxsi mülkiyyətə vermə, baba bu söz var, yox, əslən, şəxsi mülkiyyət hüququ, və o üstündə yazılıbsa, köhnə sarı vərəqli də olsa, bəli, özəl mülkiyyət. 13-cü ildə tikilib bu ev. Yox, evin köhnə tikilmə işin əsası deyil ki, ona qalsa bilirsiniz də o Sovet küçəsində, yəni Sovetskidir, odur, budur. 107-108 ildir tikilir. Heç çıxarış vermirdilər ki, köhnə evlərdə hamısı Sovetin dövründən qalma, heç birində də özəl deyildi. Yəni, çox nadir hallarda özəlləşmə sənədi var. Kənd Sovetinə də getmişəm, kənd Soveti deyir ki, onun evi var. Çıxmalıdır. Bir sözlə, çıxmalıdır yox, qanunla, əgər özü çıxmayan da könüllü, onu verib məhkəmə ilə çıxardırsın. Mən sizə yenə bir sual verirəm. Bu məsələnin, bu problemin ortaya gəlməsində bir səbəb olmalıdır. O səbəbi bəlkə siz bilirsiniz, ya o bilir. Yəni, hansı səbəbə görə siz onu çıxartmaq istəyirsiniz, o da çıxmır. Ortalıqda bir dənə yəqin bir nüans var. Ortalıqda bir yəqin hansı bir problem var ki, o, belə deyək də, el arasında desə, əyəqin deyib ki, mən çıxmıram. Siz deyirsiniz, yox, sən çıxmalısın, sənə ayıb ola, evim var. Bax, o səbəb ki, doğru, o məsələ, o problemdir, onun səbəbi nədir?
mən sizə deyim də, xanım istəyir ki, sabah Allah gecindən versin. Deyil o həyatda olmayanda iki oğul arasında qırğın düşməsin. Deməli, ona ev verib, bunu da burada iki oğuluna versin. Mən versin. Onu demək istəyirəm ki, deməli, o iki oğlu oğulla bunun arasında hazır bir problem var. Ona görə ana bunu bilir. Yo, ana bilməsə... Problem odur ki, baxın, nə deyirəm, problem yoxdur. Problem bilirsiniz müdür? O xanım öz uşaqlarını tanıyır. Bilir ki, o oğlanla bir şey olan arasında müəyyən problem ola bilər. Çünki niyə? Üzr istəyirəm, ata dünyadan getdi... Tək ana qaldı, bu problemlər yaşandı. İndi ana da, Allah uzun ömür versin, can sağlığı versin. Ana da əgər bir gün dünyadan gedərsə, bilir ki, o iki oğlunla bu oğlan arasında bu problem yaşayacaq. O anı bilir. Ona görə bu məsələ ortaya gəlib. İstəyirəm onun səbəbin özü desin. İndi səbəbi ondadır ki, hələ o böyük oğlum mənə deyir ki, mənim atam dünyasını dəyişib, sən onunla nikahda, nikahın pozulub. Sənə də heç burada ev çatmır mənə. Deyir, sənin də heç burada evin yoxdur. Yeri gələndə mən böyük oğulam, sən rəhmətə gedəndən sonra... Ay xanım, nikah pozularsa, bəli, artıq arvad ərin vərəsəsi deyil. Amma evi nikah dövründə əldə eləmişsinizsə, orada evin yarsa onsuz da sizindir. Bu bir. İkinci, hacının sualını yenə cavab vermədiniz. Mən bayaqdan onu düşünürəm ki, əgər iki qardaş mehribandırsa bir-birini... Mənə görə mənim qardaşım dünyada mənim üçün ən əziz adamdır. Ondan oynaqsa heç mən övladından çox istəyirəm onu. Və mən düşünürəm ki, elə də bilirlər ki, mənim nəyim varsa həm də ona aiddir. Nə istəsə məndən ala bilər. Mən necə durub anama deyim ki, yox, sən oradan belə elə, ona oradan 10 metr çox qalacaq. Bildiniz nə demək istəyirəm? Yəni, deməli, aralarında bunların problem var ki, bu məsələ bu həddə gəlib çatır da, düzdür? Problem o da görə, problem ondadır ki, mən deyirəm ki, onun üçün ev tikmişəm. Köçürtmüşəm onu, qayda qanundur, böyük oğlu böyüdürsə. Yəni, anlamadınız da, suala cavab vermək istəyirsiniz. Bu uşaqlar bir-birinlə mehribandır, bu tikəsini çıxardı, bazı ona verir. Mehribandır, amma bir-birinə... Necə mehribandır? Mehriban olsa deməz qardaşı ki, ya. Həm cil mehribandır, mehriban olsa deməz. Böyük oğulu deyəmək istəyirəm, payımı ver. Düzünü deyir, düzünü, mehribandılar. Nə dedi? Deyir ki, mənim anamın yaşadığı otaqlar mənimdir. Sənin üçün həyətdə anon ev tikib, ancaq o sənindir. Mən də deyirəm ona ki, əvvələn bu kiçik evladdır. Yox, bir dəqiqə, bir dəqiqə. Siz səhvsiz onda, qulaq asın. Balaca üçün də ev tikmişsiz də. Həyətdə. Da onda böyüdən nə istəyirsiniz? Böyüyə də tikmişsiniz, balacaya da. İndi deyir ki, ata evindən bir otaq sənə, bir otaq mənim də. Yəni, belə baxanda böyük oğul ədalətli danışır da. Aydın da. Buyurun, Səbinə xanım, buyurun. Yox, sadəcə deyirəm ki, pay istəyir də. Mülkiyyətçi kimi ata payından pay istəyir. Və salam. Gəlin, belə eləyək. İndi tərlan qoşulana kimi. Bir baxaq. Bəli, davam edirik. 076-53-48-69 bizim qaynaq xəttimizdir. Bəli, dünən baş verənlər, üstəgəl Günelin məsələsi. Bir daha deyək ki, 233 saylı məktəbdə yerləşən, 4-cü binasında yerləşən 7 saylı Füzuli məktəbindən gedir söhbət. Qoyun, baxım, yenə də... Gəlib valideynlədir, bu şikayətçinin taqsırıydı. O, biz elə təqdim eləmişdi də o məktəbin nömrəsini. Xanım demişdi, bəli, 6 nömrəli Füzuli məktəbindən gedir söhbət ki, həmin o 233 saylı binada yerləşdiyi üçün, məktəbin binasında yerləşdiyi üçün aydındır. Aydındır. Bəli, bunların hər birinə bir-bir aydınlıq gətirəcək. Qaldı ki, Pakiza xanımın məsələsinə Tərlan bəyin əlaqə saxlayırlar əməkdaşlarımız, Tamilla xanımın, daha doğrusu, Tamilla xanımın məsələsinə, Pakistan xanımın məsələsinə bağlı yenə də sorğu verəcəyik. Fasilədə ana bir sirr açdı ya. Hətta oğlan ananın gəlib pəncərə şüşələrini sındırıb. Tərlan. Dediyinə görə bəli. 102 gəlmədi. Dedi, xanım, ölən var, yaralan var, qan var. Dedim, heç nə yoxdur. Gəlin bir baxın ki, burada... Neyiniyib bu? Gələn olmadı. Ayın 28-i zəng gəldim öz kənd uçaskovumuza, polisə. O da dedi ki, mən rayondayam, gələrəm, axşam gələrəm, gəlmədi. Ayın 29-u səhər
yenə də zəng gəlib, dedim, balam nə oldu, mən şüşələri yığmıram, gəl bir bax, mənim evim nə gündüdür. Dedi mənə ki, onun telefon nömrəsini ver mənə, kənddə taksivatlıq eləyir oğlan. Mən onu ilə danışaram, akası bu onu tanıyır, bu ne, polis, bu kəndin şaskovisi. Zəng eləyib ona, çağırıb onu, gedib evi onun yanına, evinə. Danışıblar, nə qoyublar, nə götürüblər, bilmirəm. Nə deyim özümdən, yalandan. Düşə sındırmaqla öz evidir də, ona görə polis hər şeyə görə cinayət işi açılmır ki, siz də gedib onun evini sındırsanız, belə pis çıxmasın, anasısınız da, bu ailə daxili münaqişədir, ondan ötürü heç kimi həbs edəmir. Xuliqanlıqla ən azından cərimə eləyə bilərlər. Cərimələnir də, indi bilmirik də, biz o cərimələnib, cərimələnməyib, biz məğrifləndirək ki, yəni bu cür olur. Yaxşı, zəng elədi mənə ki, bibi, get otur evində, qulağını burmuşam, sənə işi olmayacaq. İndi axsaqqal polisdir, gəlin o söhbətlərə keçməyək də, yəni o əl keyifdir. Alüdəçiliyi var görəsən, oğlunuzun alüdəçiliyi var, pis vərdişləri var, heç bir pis vərdiş. Heç bir, oğlanların heç bir. İçki içən, neyniyən, pis vərdişlərdən istifadə edən, belə bir... Tərlan da sizin oğlunuzdur, o birisi oğlan da sizin oğlunuzdur. Siz ona da həyatda ev vermişsiniz, böyük oğlunuza da vermişsiniz. Nə olar ki, o iki otağımız deyil, iki oğlumuz var da, onu da ikisinə bir otağını ona verin, bir otağını ona verin. Ay qız, başıma dönüm, onun qapıları ayrı-ayrılıqda dögür axı. Bir balaca həyətdir. Bilirəm, bilirəm. Vəsiyyət eləyin ki, bu ev satılanda, mən sabah olmasam, bu ev satılsa, bu ev tam yarı bölünəcək. Yarı ondadır, yarı bundadır. Fatimə xanım, ananın bir dərdi var, sirri var, hələ demir. Niyə demir? Bax, hələ hamımız gözləyir. Nədə o dərd sir? Açdı biraz, biraz açdama demir. Sirri, nədirsə bu sir? Bax, balaca oğul mu öyrədir sizi? Adı nə idi balacanın? Yox, yox, o da öyrədir məni. Nəsimidir. Nəsimi, unutdum mən də. Nəsimi mi öyrədir sizi? Yoxsa nədir, niyə Tərlanla Nəsimi? Bəlkə Tərlanla Nəsiminin problemidir? Yox. Anam o iki otağın pulunu versin mənə. Yəni bu evdən qabaq da sizdən tez-tez pul istəyir də. Evdən qabaq da sizdən tez-tez pul istəyir də. Evdən qabaq yox, elə deyirdi ki, bu iki otaq mənimdir. Anam bir dəqiqə deyəndə, bu evdən qabaq Tərlan sizdən pul istəyirdi əvvəllərdə. Elə belə? Hə. Yox. Deməli, pulgir döyür də. Pulgir olsa elə əvvəl də istəyər də. Bugün onun xətrinə... Evə görə məndən istəyib pul, evə görə məndən pul istəyir. Yox, bildim də, bugün onun xətrinə dəyən oldu ki, ayrı seçkilik salırsınız deyə. Fikirləşir ki, balacıya da veriblər ev, mənə də. Xeyr ola, atam evi hamısı ona qalmalıdır. Yarısı mənim, yarısı onun. Atanın iki dənə otağı var, 32 kvadrat. İki qızımız nə deyir bu məsələyə? Bu ev məsələsinə. İki qızım deyir ki... Yəqin demişsiniz də bu məsələni, bu problemi, şüşə sındırmağını, filanını. Bilir. Qızlar nə münasibət bildir, nə reaksiyə verimlər? Dedim ki, qızım, qızlara dedim, deyir mənə ki, get otur qızlarımın yanında. At qızlar da mənə dedilər. Ama qızlar nə deyirlər bu məsələyə? Qardaşlarına bir söz deyirlər. Deyirlər, ay qardaş, niyə bizim anamıza qarşı bunu eləyirsən? Ax, bu bizim anamızdır, müqəddəsdir, səni dünyaya yetirib, yetişdirib. Yəqin ki, bu bacılar deyirlər də qardaşlarına, nə münasibət bildirirlər? Deyir ki, mənim burada haqqım var. Haqqımı versinlər. Haqqım var da deyir. Deyirsiniz, haqqım vermişsiniz də. İndi bu haqqı kimə vermək fikriniz var? Yaxşı. Bu evi kimə vermək fikriniz var? Kimə vəsiyyət eləmək fikriniz var? Ay başınızı dönüm. Onun üçün ev tikmişəm mən. Bildim, ev tikmişsiniz. Yaxşı, nəticədə bu ev kimə qalacaq? Fikrinizdə kimdir? Allah, buna da ev tikmişsiniz. Ev tikmişəm, necə mənim evimi qabağında artırmışam, iki dənə otaq, onu altı dənə otağı da birləşdirib ona. Yəni o iki otağa xala oğlu üçün də ev tikib, birləşdirib ona. Ayrı həyət yoxdur axı. İndi başa düşdük, hə, indi belə dinəndə ki, ata evinə birləşik iki dənə otaq artırmışam ki, bunlar da o yəndə yaşasın. Hə, başa düşdük. Mənimlə yaşayır da, kiçik evim mənimlə yaşayır da, onun olmalıdır da. Amma böyük oğlun altı otaqlı evi var başqa yerdə. Başqa yerdədir. Həyəti də var, 12 sot torpaqı. Aydın da, Tamilla xanım, yenə də siz Tağım əlimlə görüşmək istəyirsiniz, istəyirsiniz Tağım əlimlə. Problem yoxdur, çıxartmaq olar. İstəyirsiniz, gəlin yanıma. Sənət deyəndə evinizin sənədini götürün, gəlin də. Evinizin sənədini götürün. Şəxsiyyət vəsqözdə qoyuncu bizə gəlin.
Getmək istəmirsiniz Tağım əlimin yanına? Nəşə getmək istəyirəm. Gedərsiniz də onda. Tamir, oğlunuz götürmür telefonu, Tamillə xanım. Yenə də əlaqə saxlanılacaq. O cümlədən Məhərrəm bəyinə məsələsi Tağım əlindədir. Tağım əlimlə görüşəcəksiniz. Qaldı Pakistan xanımın məsələsinə. Səsiniz də adiyyəti qurumlara çatdı. İstənilən halda bizim mənəvi cəhətdən bir söz deyə bilərik ki, Allah kimin ki günahı var, onun cəzasını versin. Və çıxarsın qabağına və bu da olur. Bu da inanın ki, hər dəfədə bunun biz əyanlı olaraq sübutlarını görürük. Yəni, məzlunun ahı yerdə qalmır. Ana doğrudan da ki, yəni bir övlad itkisi xüsusən ana üçün, həmçinin ata üçün çox ağır bir itkidir. Və xüsusən bu anamızın bir neçə övladını itirib, həqiqətdə çox yaralıdır, qəlblə çox yaralıdır. Bir gün Ərim Həzrəti Peyğəmbərin yanına gəlirlər, iki mübahisə eləyən bir şəxs gəlir, o deyir ki, bu dəvə mənimdir, bu deyir, bu dəvə mənimdir, o deyir, bu dəvə mənimdir. Peyğəmbər buyurur ki, sən ki iddia eləyirsən ki, bu dəvə sənindir, nə ilə sübut eləyə bilərsən? Dedi, ya Rasulallah, o dəvəni kəsin, onun qəlbində, ürəyində xal var. Dedi, sən hardan bilirsən onun qəlbində xal var? Çünki deyirəm, mən onun gözünün qabağında öz balasının başını kəsmişəm. Yəni, məsələ budur ki, ana qarşısında, ananın övladı ki, öz gözünün qabağında itir, övladının ki, belə deyək də, bir növ dünyaya qurban edir, ağır itkidir. Həqiqətən, bir yox, bir neçə övladını ki, ana itirib, həqiqətən, yenə təkrar edirəm, ola bilər bilmədiyi tərəflərdə ola bilər, ola bilər görmədiyi tərəflərdə ola, onu da başa düşmək lazım ki, bir yox, bir neçə övlad itirib, mən belə başa düşürəm ki, anaya dəstək olmaq lazımdır. Və həqiqətən də ki, xüsusən qız uşağını itirmək çox çətindir. Ant verirəm Allahı xanımın izzətinə ki, Allah bu anamıza da səbir versin. Yəni təkrar edirəm, bir övlad yox, bir neçə övlad onun qəlbində o qədər yara var. Ananın üzünə baxanda elə həs biz mövzudan xəbərimiz yox idi. Ana studiya gələndə mən Tağım əlimdə də gördüm o simanı ki, həqiqətən ana çox qəribə bir halda gəldi, daxil oldu. Heç biz mövzudan xəbərimiz yox idi. Onun qəlbində böyük bir yox, bir neçə övlad dağı var. İnşallah bir köməyimizi inşallah siz gəlməyək. Tağım əlim, yeri də gələndə iki dənə otaqdır.